Asiyanın qəlbi İstanbul prosesi çərçivəsində 7-ci Nazirlər Konfransı Bakı bəyannaməsinin qəbul olunması ilə yekunlaşıb. Bəyannamədə ölkələrin müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü, sərhədlərinin toxunulmazlığı, daxili işlərə qarışmamaq kimi prinsiplərlə bağlı öhdəliklər bir daha təsdiq edilib. Həmçinin dövlətlərin suverenliyi, ərazi bütövlüyünə qarşı güc tətbiq edilməsinin yol verilməzliyi qeyd olunub. Bu əməllərdən çəkinmənin vacibliyi bildirilib. Sənəddə həmçinin terrorizmə, narkotiklərin qanunsuz dövriyyəsinə və mütəşəkkil cinayətkarlığa qarşı mübarizədə səylərin artırılması, sülh, təhlükəsizlik, regional əməkdaşlıq kimi məsələlər öz əksini tapıb. Bəyannamədə Asiyanın qəlbi İstanbul prosesinin regionda dialoq və etimadın gücləndirilməsində əhəmiyyətli rolu bir daha vurğulanıb. Nazirlər Konfransının yekunu ilə bağlı keçirilən brifinqdə Əfqanistanın Xarici İşlər Nazirinin müavini xanım Adila Rast toplantının uğurla başa çatdığını bildirdi. Yüksək səviyyəli təşkilatçılığa görə Azərbaycan hökumətinə təşəkkür edən Nazir Mavini Əfqanistanın dost və qardaş ölkə olan Azərbaycanın dəstəyini hər zaman hiss etdiyini bəyan edib. Adila Raz Bakı bəyannaməsini regionun üzləşdiyi çağırış və təhdidlərin aradan qaldırılması istiqamətində çox mühüm sənəd kimi dəyərləndirib. Azərbaycanın Xarici İşlər Nazirinin müavini Araz Əzimov da Bakı bəyannaməsinin əhəmiyyətini yüksək qiymətləndirib. Biz həmsədrlik missiyamızı uğurla başa çatdırmışıq. Bakı bəyannaməsi əhəmiyyətli sənəddir. Bu sənəd bizi siyasi bəyanatlardan praktik işlərə sövq edir. Biz həmsədr olaraq Əfqanistana dəstək çərçivəsində bu ölkənin dostu olaraq qalırıq. Azərbaycan Əfqanistanla dostluq və qardaşlıq münasibətlərindən məmnundur. Münasibətlərin tarixi əsası var və birgə səylərə əsaslanır, deyən Araz Əzimov bildirib ki, iki ölkə arasında imzalanan sənədlər əlaqələri daha da gücləndirəcək. Nazir Mavininin sözlərinə görə İstanbul prosesi region ölkələri arasında əməkdaşlıq üçün yeni imkanlar yaradır. Asiyanın qəlbi İstanbul prosesi regionda sabitlik, sülh və çiçəklənmənin təşviqi və Əfqanistanın bütün regionla bağlantısının genişləndirilməsi üçün siyasi dialoq və sıx regional əməkdaşlıq üçün vacib regional platforma sayılır. Növbəti Nazirlər Konfransının gələn il Türkiyədə keçirilməsi qərarı alınıb. Yaqub Tapdıqızı, Orxan Məmmədov, CBC.